dərslərindən sayı bağıntıları ilə davam edirik videolarımıza. Nə idi sayı bağıntıları? Onu belə TI e, izah eləyəyəm. Nisay e, əməliyyatları var idi. Yəni, ədədlər ardıcılıqla düzülürdü, orada bir məntiq axtarmağa çalışır. Bu isə sayı e, bağıntılarıdır. E, demək, mövzunun adı sayı bağıntılarıdır. Burada nə edəcəyik? ədədlər arasında hər hansı bir bağlantı, bağıntı tükündə elə bizdəki sözlə əlaqə tapacağıq. Yəni bağlantı, münasibət axtaracağıq. Asan mövzudur. Bunu hətta ə, valideynlər öz balaca övladları ilə də əyləncə kimi eləyə bilərlər. Çox maraqlıdır bu. Hər kəs bu maraf mövzuda zətn ikini yaxşı öyrənmək istəyirsinizsə, bu mövzuyə oyun kimi baxsaz, daha tez öyrənəcəksiniz. İndi bax üçüncü suala baxaq. Belə bir ədədlər belə deyək də, üçlükləri verilib. Bu 3-ə 1-dir, bu 3-ə 1-dir. Burada bizdən bu ikisindən qanunla uyğunluq tapıb bu sualın yerində olan ədədi tapmalıyıq. Baxıram, görürəm ki 4-ü 7-yə vurub üstünə 2 gəlsəm 30 eləyir. 5-i 15-ə vurub 75 üstünə 2 gəlsəm 77 eləyir. Demə bir dənə qalıb. Qanun, Burda qanuna uyğunluq test tapıldı. Biraz asandır o. İndi mən nəyə 6-ya vurub üstünə gəlsəm 86 eləyir. 86-dan 2 çıxaram 84. 16-ya böləndə 14 eləyər. Cavabımız Y bəndə olar. Yenə də yoxlayaq. 6 üstəgəl 6 x 14 üstəgəl 2 olmalıdır. 6 * 14 vuranda 84, üstünə 2 gəldikdə 86 eləyir ee hansına baxaq? 4-cüyə baxaq, yaxşı. Demək, burada da e, yenidə videonu pauza eləyin, birinci özünüz həll etməyə çalışın bu sualı. ee ondan sonra misalın həllinə baxın. Hətta IQ-nu uşaqlar çox yaxşı öyrənirlər. IQ uşaqlar üçün çətindir şeydən, amma özünüz öyrənməyə özüz çalışın. Yenə burada bir qanuna uyğunluq axtarmağa çalışaq. 4-ü 4 16 üstünə 6 gəlsə 22 önəmir, amma 4-ü 6-ya vurub 24 üstünə 4 gəlsə 28 eləyir. Qəşəng. 7-ni 3-ə vurub üstünə 4 gəlsəm, deməli burdakıları vurub üstünə bunu gəlmək lazımdır. O zaman nə olur? 21 25 eləyir. O zaman 5-i 8-ə vuracağıq. 5 x 8 40 + 6 olmalıdır. Cavabımız 46 eləməlidir. C-vəndidir. Bu nisbətən asan sual oldu. 7-ci sualı mən həll eləyirəm, 8-ci də siz baxarsınız. 7-də nəzər qanunları vurunu qatdırmaq olar. İndi gələcək misallarda görəcəksiniz ki, bu kvadratla üçbucaqlar elə-belə çəkilmir. Münasibət axtaranda bağıntı, yəni bu üçbucaqları, bir kvadratları bir təsəvvürləmək lazımdır. Bəzən ikisini bu üçbucağın bu bucaqlarının sayına vuracaq, üçü bucaqların sayına vuracaq, yəni 4-ə vuracaq. Burada indi ikisini bir götürməyə baxaq elə ki 8-in üstünə 3 gəlsə 11, 4-ün üstünə 2 gələndə 11 vurulsa 6 66 eləyir. Əla. Görək burada eynidirmi? 3-ün üstünə 4 gəlsəm 7, 7-nin üstünə 5 gəlsəm 12 84 eləyir. Bu da ödədi vəssalam. Burada həmin şeyi tətbiq edə bilərəm. 4-ün üstünə 9 gəldim 13 neçəyə vurmalıyam yəni ki? Yəni belə deyək x + 3 = 78 olsun. Buradan x + 3 = 6-dan x-i də 3 tapıram. Bir də yoxlayıram. 3 + 3 = 6 vurulsun 9 + 4 = 13 78 eləyir. Demək cavabımız elə 3 ümümdür B-vəndi. Yəni gördünüz kimi Çox əyləncəli və sadə misallardır. Təbii ki, bu indi əvvəllər biraz daha çətin saybağıntı misalları olur. Gələn videolarda onları da göstərəcəm. 8-ci də sizə F tapşırığını verəy, həll edib qrupumuza atın.